Time Out Ufuk'u ve Sport Plus 105 FM YouTube kanalının beraberliğiyle her vaxtınız xeyirli olsun. Bəzən deyirlər ki, kiməsə mikrofon lazımdır, kiməsə mikrofon lazım deyil. Amma bizim bu videolarımızda Anar Nəbiyə mikrofona ehtiyac yoxdur. Çünki səsim daha da sizə gür gəlir, çünki daha da gür danışmağa çalışıram. Bizi çəkəndə Rəsul Xalıq dəzi dostlar, Time Out Ufuk'u YouTube kanalı və Sport Plus 105 FM YouTube kanalının beraberliğiyle hoş geldiniz. Həm YouTube kanalında, həm də Instagram səhifəmizdə bizi izləyə bilərsiniz. Burada olan rəhbər, məşqçi və futbolçu heyətlərinə sizi görüşünüzə gətiririk. Siz də bizim hər iki YouTube kanalımıza abunə olub, bizim videolarımızı izləyə bilərsiniz. Bir daha da YouTube kanallarımızı sizə xatırladıraq, Time Out Ufuk'u Sport Plus 105 FM. Evə yeri gəlmişkən, bugün 8-ci sezona başlayırıq. Saat 15:05-də Azərbaycan Radiosu 105 FM-də bizi dinləyə bilərsiniz. Azərbaycan-Portuqaliya qarşılaşmasında isə bugün yığmamıza uğurlar arzu edirik. Hesabları doğru tapanlar hədiyələrinə qovuşacaq 105 FM-də. İndi isə Time Out Ufuk'da top qovan Camal Hüseynli ilə bərabərəm. Rəsul Xalıq çəkdiyi zaman müddətində mən də onu danışdırmağa çalışacağım. Camal, hoş gördün. Necəsən? Mənim kimi biraz ucadan danışmağı xahiş edirəm. Neçə gündür bura gəlirsən? 5 gün, 1 həftə. 1 həftədir. Burada başqa əvvəl artısı oynamışsan? Bəli, çox. Hansı klubda oynamışsın? Son oynadığın klub hansıdır? White City. İlk oynadığın klub hansı olur? Qarabağ. İndi neçə yaşın var? 11 yaşım. 11 yaşım. Neçə yaşından futbolla məşğuldur Camal? 6 yaşından. 6 yaşından. Mövqe daha çox hansını xoşlayırsın? Futbolda oynamağa mövqe, qapçı, hücumçu, müdafiəçi, yarı müdafiəçi. Hücumçu. Qol vurmuşsan? Yoldaşlıq onları keçirmişsən de önceki komandaları. Doğru mu? En çok vurduğun gol neçə olub sayı? 4 dənə, 5 dənə. Hattrick, poker, pentatrick vesaire vəla. Yaxşı Camal. Niye hücumçu? Özün bəyəndin, məşçin dedi, yoxsa evdəkilər məsələ gördü ki, oğul sən hücumçu ol. Başlayırsan, qabağa bitirir, öz komanda var, qabağa çıxarırsan. Hı-hı. Hücumçu həm də elə pozisiyalı kəsir. Zəşitədən, yəni hücumçu komandan elə bir... Düşünən beynidir. Beynidir. Yaxşı, səncə hansı mövqe daha çətindir? Elə hücum yoxsa... Yox, məncə zəşitə. Müdafiə. Müdafiə, bəli. Daha çətin. Ona görə ki, əgər hücum... Zaşitə qol vursalar bizə, zaşitə qol vursalar bizə. Razıyam. Azərbaycanda sevdiyin futbolçu kim? Və yaxud da xaricdə? Xaricdə İbrahimovic. İbrakadabra. Başqa? Var mı sevmədiyin futbolçu? Meis. Getdi PSG-yə, canı sağ olsun. Sevmədiyin var mı futbolçu, komanda? Ronaldo'nu eşitdiyimə görə sevmirsən. Yox, Ronaldo da yaxşı. Azərbaycan Portuqaliya oynayır bugün. Ağlın nə kəsir? Bilmirəm, amma bilirəm ki... Çətin olacaq. Çox çətin olacaq. Həm bizim futbolumuz Portuqaliyanın futbolu kimi o qədər yüksək. Razıyam, razıyam. Özünü harada görmək istəyirsən futbolda? Mən Türkiyədə, bir də Manchester City. Türkiyənin hansı komandasında? Bunu mütləq çək, Rəsul. Beşiktaş dedi. İndi mən Kolumbiyalı formayını giyinməyimə baxmayın. Məndə Beşiktaş forması var idi. Mən xəstə Beşiktaş adlıqlıyam. Hətta pul qabıma kimi Beşiktaşdır. Teixeiralı, Batshuayli, partlayış bir transfer, Pjanicli Beşiktaş bambaşqa olacaq. Bilirdin nə bu transferləri Beşiktaş eləyib? Necə Beşiktaşlısa, mən də bayaqda rəqət atmışam özümə. Necə? Baxıram onlarına, amma o qədər deyil. Bax, bax, Beşiktaş güclü komandları. Son olaraq, sən yaşlılar var, nə deyə bilərsən? Onlar bura niyə gəlsin? Sən bura gəldin, buranın nəyini bəyəndin, davam edirsən? Özün gəlirsən, oynayırsan, hər halda nə məsələt görəsən burada? Mən xoşuma gəldi burada oynamaq. Ona görə ki, burada biz yüksək futbola başlayırıq. Biz burada taktika öyrənir oynamaq. Öbürsü yerlərdə bizə öyrədir texnika, burada taktika da öyrədirlər. Topu necə düz vurmalı, burada elə bir təkli öyrədirlər. Vüqar Nadirov kimi güclü, məşhur, tanınan böyük futbolçu olmaq sənə arzulayıram.
Özünə müğayyət ol. Məktəbdə oxuyursan da, neçənci sinifdə? 6. Neçə nömrəli məktəb? Bilmirəm, amma insan gimnaziyada. Gimnaziyada. Bu 160 sahildə var o. Tamam. Sənə uğurlar. Əziz dostlar, Rəsulun qolu ağradı yəqin ki. Çünki mən suallarımı saxlamaq və dayandırmaq dayandırmadığım sürecdə o da bu prosesi çəkməkdə davam edir. Hər halda növbəti görüşlərdə görüşərik. Siz time-out bunu seçin. Çünki burada ulduzlar yetişəcək. Burada Azərbaycan futbolu, bura uşaqlarını gətirənlər Azərbaycan futboluna töhfə vermiş olacaq. Çünki time-out ufuqunun da məqsədi Azərbaycan futboluna elə vüqar nadirovları qazandırmaqdır. Salamat qalacağın Azərbaycan.